Oktyabrın 12-si saat 15:45 Binədə Golfun yaxınlığında 180 kvadratlıq bir həyət. İlqar ustamız tək fəhləsiz yenə başlayıb işinə. Havada bax fikir verin, bir damcı külək zad yoxdur. Bax külək yoxdur havada. İlqar usta fəhləsiz tək həm fəhləliyini eləyir, həm daş vurur. Bu 180 kvadratlıq həyəti saat 9-da başlayıb indi 15:45 saat 6-ya qurtarmaq fikrindədir. Elə qurtarmağa da bir şey qalmır. Cəmisi 5 kvadrat yer qalıb qurtarılasın. İlqar usta yorulmayasan. Sağ ol, sağ ol. Tam etlərin keyfiyyəti necədir? Yaxşıdır, əladır. Özünə köməkçi götür. Lazım deyil. Gözəl balıq daşlarımız Tək işləyirəm. kimə lazım olsa sifariş versin. Qiymətləri endirmişik. 1 kvadrat metri cəmisi 4 manata. Nə qədər lazımdır o qədər tam et daşlarımız var. Stokda doldu. 4 manatdan buyurun, endirimlərdən yararlanın. Cəmisi 4 manat. İlqar ustadakı belə yaradıb da çox qəşəng, çox gözəl, super vəziyyətdə. Salam aleykum.